Avqust ayının ortalarında hava sərin keçəcək. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən bildirilib. Qeyd edilib ki, avqust yay fəslinin ən isti ayıdır. Xüsusən də son 10 illiklərdə ən davamiyyətli isti hava dalğaları və ən yüksək temperatur göstəriciləri məhz bu ayda qeyd alınıb. Ötən illərdən fərqli olaraq, bu il 35 dərəcədən yüksək temperatur Bakıda yalnız bir dəfə qeyd alınıb. Ayın əvvəlindən bugünədək orta temperatur 5 gün ərzində iqlim normasından 2,3 dərəcəyədək aşağı olub. Bu cür hava şəraiti Rusiyanın cənubundan, Qara dəniz üzərindən bizim regiona atmosfer hava cəbhələrinin daxil olması ilə bağlıdır. Növbəti nisbətən sərin hava dalğasının təsiri avqust ayının 14-dən 2-ci 10 günlüyün sonuna dək hiss olunacaq. Belə ki, arabir güclənən şimal küləyinin fonunda havanın temperaturu çoxillik normadan aşağı inəcək. Paytaxtda maksimal temperatur 25-30 dərəcədən yüksək olmayacaq. Rayonlarda hava arabir yağışlı olacaq.